Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Sentyabrın 13-də Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, Ermənistan-Azərbaycan sərhədində Ermənistanın törətdiyi təxribatlarla bağlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirib. Mətbuat az xəbər verir ki, müşavirədə aidiyyəti üzrə məruzələr təqdim edilib. Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısının alındığı, bütün müvafiq vəzifə və tapşırıqların yerinə yetirildiyi bildirilib. Qeyd olunub ki, yaranmış gərginliyin məsuliyyəti tam şəkildə Ermənistanın siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının Silahlı Qüvvələri sərhəd boyunca operativ vəziyyətə nəzarət edir. Avropa Parlamenti Azərbaycana qarşı effektiv sanksiyalar paketinin qəbulunu təklif edib. Gündem az xarici kivə istinadən xəbər verir ki, Fransalı deputat François-Xavier Bellamy bu haqda məlumat verib. O, baş verən son təxribatlarda Azərbaycanı təcavüzkar tərəf olaraq təqdim edib. Deputat riyakarcasına rəsmi Bakının beynəlxalq hüququ pozduğunu iddia edərək Türkiyəni də bu məsələdə günahkar bilib. Avropa nəhayət Əliyev rejiminə legitim yanaşmağı, ondan qaz almağı dayandırmalıdır. Biz öz qitəmizin təhlükəsizliyini təmin etmək üçün tez bir zamanda Azərbaycana qarşı effektiv sanksiyalar paketi hazırlamalıyıq. Əks halda bu yeni müharibə Cənubi Qafqazda sülhü təhdid edəcək bir ləmə əlavə edib. Ermənistan-Azərbaycan sərhədində vəziyyətin kəskinləşməsi ilə əlaqədar Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Daimi Şurasının təcili iclası keçirilir. Bu açıqlama ilə Ermənistanın baş naziri Nikol Paşinyan çıxış edib. Paşinyan əlavə edib ki, KMİ-nin daimi şurası rəsmi İrəvanın müraciəti əsasında toplanıb. Beynəlxalq hüquqa əsaslanaraq demək olar ki, neytral zona mütləq yaradılmalıdır. Neytral zonanın hüdudları dövlətlər arasındakı razılaşmalar əsasında müəyyən olunur. Eyni zamanda sərt çəkməni də nəzərə almaq olar. Ermənistan dünən axşam təxribat törədərək beynəlxalq miqyaslı cinayət işlədib. İrəvanın son bir ayda bölgəyə hərbi silah sursat və texnika yığması əvvəlcədən və şüurlu şəkildə təxribat törətməyə hazırlaşdığını sübut edir. Bu sözləri Axaraza açıqlamasında Türkiyənin ölkəmizdəki keçmiş hərbi attaşesi General Yücel Karaz deyib. General Türkiyənin hər zaman və bütün hallarda Azərbaycanın yanında olduğunu vurğulayıb. Başnazir Paşinyan Putinə, Makrona, rəisiyə, Blinkinə, beynəlxalq və regional təşkilatlara müraciət edərək dünyada Azərbaycanı çətin vəziyyətə salmağa cəhd edir. Məqsəd isə öhdəliklərdən boyun qaçırmaq, Azərbaycanı qlobal səviyyədə təkləmək və beynəlxalq hüquq baxımından cinayətkar kimi göstərmək, bölgədəki iqtisadi inkişafın, daxildə baş verə biləcək üsyanların qarşısını almaqla özünün vəziyyətini yaxşılaşdırmaqdır. Ancaq Ermənistan vətən müharibəsindəki kimi rəzil oldu. Qəhrəman Azərbaycan ordusu təxribatların qarşısını alaraq düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv etdi. Rəcəb Tayyib Ərdoğanın da qeyd etdiyi kimi, bizim üçün Ankara nədirsə, Laçın, Kəlbəcər, Bakı da odur. Azərbaycana edilən təcavüz Türkiyəyə edilmiş təcavüzdür. Bugün cənab Çavuşoğlu, İbrahim Kalın və digər dövlət rəsmiləri qardaş Azərbaycana öz dəstəyini ifadə etdi. Ona görə Ermənistan ağlını başına yığmalıdır. İrəvan bilməlidir ki, Türkiyənin və Bakının səbri, xoş niyyəti, sülhün və sabitliyin təmin olunması üçün atdığı və atacağı addımların bir sonu var, törətdikləri təxribatların heç kimə xeyri yoxdur. Türkiyə hazırda səngərdə əli tətikdə vətənin keşiyini çəkən şanlı Azərbaycan ordusunun yanındadır. Allah Azərbaycan ordusunu qorusun, onu daim qalib etsin. Baş verənlər Nikol Paşinyanın Ermənistanda real hakimiyyətə malik olmadığını və xüsusən erməni generalitetinə nəzarəti ələ ala bilmədiyini bir daha təsdiq edir. O, 2-ci Qarabağ müharibəsində məğlubiyyətlə barışmadı və yalnız Moskvanın təzyiqi ilə, o cümlədən kitindin xətti ilə revanş cəhdlərindən imtina etdi. Bu sözləri Axaraza müsahibədəsində Rusiyalı politoloq Vitali Arkov bildirib. İndi görürük ki, Paşinyan yenidən imitasiyaya can atır, vəziyyətə nəzarət edir kimi gürültülü bəyanatlarla çıxış edir. Əslində isə siyasi biliyi olanlar anlayır ki, Nikolun addımları gülüncdür. Axı o, bu bəyanatların və atdığı addımlarının arxasında sentyabrın 15-16-da Azərbaycan Prezidenti İlham Əliyev ilə Səmərqənddə sami çərçivəsində şəxsi görüşü zamanı cavab verməli olacaq. Əlbəttə, əgər Paşinyanın bu görüş üçün cəsarəti çatarsa. İndi bəzi dırnaqarası ekspertlərin dediklərini oxuyurdum. Güya baş verənlərin arxasında Kreml durur.
Məncə bunu bəyan etmək üçün ruhi cəhətdən xəstə olmalısan. Bəlkə də bu bəyanatlar da bilərəkdən verilir. Necə deyərlər, sifariş edilib. Qərbdə müəyyən qüvvələrin tapşırığı ilə Moskva ilə Bakı və Ankara arasında münasibətlərə xələl gətirməyə çalışırlar. Bu bir faktdır. Məqsəd aydındır. Azərbaycan və Türkiyə ABŞ-ın və onun əlaltılarının tətbiq etdiyi anti-Rusiya sanksiyalarına qoşulmaqdan nəinki açıq şəkildə imtina edib, həm də real hərəkətləri ilə bu məsələlərdə qətiyyət nümayiş etdiriblər. Mən indi Ukrayna-Rusiya məsələsindən danışmıram. Burada aydındır ki, Bakı və Ankara neytrallığı saxlayır. Söhbət Qərb ilə Erefin arasında baş verənlərdən gedir. Həm Azərbaycanın, həm də Türkiyənin müdrik rəhbərliyi ümid edirəm ki, Rusiyanı bölgədən sıxışdırıb çıxarmaq, onun bütün iştirakçılarının maraqlandığı Şimal-Cənub, qaz dəhlizi layihəsinin reallaşdırılmasının qarşısını almaq vəzifəsi olan növbəti təxribata çəkməyə imkan verməyəcək, deyə həm söhbətimiz qeyd edib. Azərbaycan Respublikasının silahlı qüvvələri sərhəd boyunca operativ vəziyyətə nəzarət edir. Konkret Azın xəbərinə görə bu barədə sentyabrın 13-də Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Ermənistan-Azərbaycan sərhədində Ermənistanın törətdiyi təxribatlarla bağlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin rəhbər heyətinin iştirakı ilə keçirdiyi operativ müşavirədə bildirilib. Qeyd olunub ki, yaranmış gərginliyin məsuliyyəti tam şəkildə Ermənistanın siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının silahlı qüvvələri sərhəd boyunca operativ vəziyyətə nəzarət edir. Ermənistanın son təxribatlarının arxasında İrəvanın bir sıra siyasi maraqları dayanır. Onlar artıq arxivə göndərilmiş ATƏT-in Minsk qrupunu bərpa etmək istəyir, status məsələsini gündəmə gətirməyə çalışırlar. Ermənilər yaxşı bilir ki, Azərbaycan ordusu onların cavabını verəcək. Ona görə də ermənilər ötən gecə xeyli sayda kəşfiyyat diversiya qruplarını təxribat törətmələri üçün göndəriblər. Onlar bizim hərbi və mülki kommunikasiya xətlərimizi gecə ikən minalamağa çalışıblar. Səhər həmin kommunikasiya xətlərini partladaraq bizim ordumuzda mənəvi psixoloji vəziyyəti aşağı salmaq istəyiblər. Ermənilər bu kimi xulyalara nail ola bilməyəcəklər, ötən gecə də nail olmadılar. Onlar sərhədi keçən kimi hərbiçilərimiz bundan xəbər tutublar. Dərhal müəyyən piyada ehtiyatları cəlb olunaraq düşmənin diversiya qrupları məhv edilib. Bunu publiki azı açıqlamasında Azərbaycan ordusunun ehtiyatda olan general-leytinantı Yaşar Aydəmirov deyib. Ehtiyatda olan general-leytinantın sözlərinə görə, ötən gecə ermənilərin komanda qərargah məntəqələri də göyə sovrulub. Eləcə də düşmənin bir neçə hərbi hissə və bölmələri darmadağın olunub. Müəyyən istiqamətlərdə ermənilərin strateji əhəmiyyət daşıyan postları əskərlərimiz tərəfindən azad olunub. Hazırda həmin postlarda Azərbaycan hərbiçiləri möhkəmləniblər. Bizim məqsədimiz odur ki, ermənilər bu cavablardan dərs çıxarsınlar və delimitasiya demarkasiya prosesini sürətləndirsinlər. Eyni zamanda Zəngəzur dəhlizinin açılmasına razılaşsınlar. General Aydəmirovun fikrincə biz həmişə bir şəhidimizin qisasını ən azından 10 qat almışıq. Bu dəfə də şəhidlərimizin qisası artıqlaması ilə alındı. Onların qanı yerdə qalmadı. Ermənilər 49 hərbçisinin öldüyünü deyirlər. Amma yalandır. Çünki onlar qısa müddət ərzində öz meyitlərini götürə bilməzlər. Onların dəqiq sayını araşdırmaq imkanları da yoxdur. Düşmənin 49 nəfər itki verməsi ilkin məlumatdır. Reak itkiləri isə qat-qat çoxdur. Səsi hələ sonra çıxacaq. Azərbaycan ordusu bu dəfəki əməliyyatlar nəticəsində nə lazımdırsa götürüb. Bunu mən tam əminliklə deyirəm. Artıq erməni tərəfi bu barədə sosial şəbəkələrdə də məlumatlar paylaşırlar. Onlar əvvəlki postları ilə son dayandıqları mövqeyləri də müzakirə edirlər. Ötən gün nə qədər postlarını və leşlərini qoyub qaçıb gediblər. Bir mövqeyimiz də ermənilərin əlinə keçməyib, amma bizimkilər onların bir neçə mövqeyini ələ keçiriblər. Biz lokal zərbələr endirmişik, yəni kiçik həcmli zərbələrdən gedir. Geniş miqyaslı hücum əməliyyatı olmayıb. Ordumuzun Ermənistan ərazisinə daxil olmasından söhbət gedə bilməz.